İmami Şiəliyin formalaşması. Şiələr bugün etiqad etdikləri məzhəbin Əli ibn Əbi Talibin və onun ilk şiələrinin etiqad etdikləri ilə tamamilə eyni olduğuna inanmaq istəyirlər. Lakin tarixi faktlar və elə şiə alimlərinin öz etirafları bunun heç də belə olmadığını göstərir. Hər şeydən əvvəl Əli ibn Əbi Talibin özündən səhih yollarla sabit olmuş xəbərlər bu iddianı kökündən yalanlayır. Əsl həqiqət budur ki, müasir şiəlik tarixən bir çox fərqli mərhələdən keçərək tədricən formalaşmış, təkamül etmiş bir inanc sistemidir. Əli ibn Əbi Talibin zamanındakı ilk şiələr günümüzdəki imamilik etiqadına qətiyyən inanmırdılar. Onları ümumi müsəlmanlardan ayıran yeganə məsələ sadəcə olaraq siyasi bir tərcih idi. Əlinin düşkərində olanların bir qismi onun səhabələr içərisində ən fəzilətli olduğuna inanırdı. Amma bununla belə, onlar Əbu Bəkri və Öməri sevirdilər. Onların da fəzilətini etiraf edirdilər. Əksər şiələr isə elə o dövrdə də Əbu Bəkir və Ömərin ən fəzilətli səhabələr olduğunu qəbul edirdilər. Biz bu barədə qarşıda şiə alimlərinin öz etirafları ilə daha yaxından tanış olacağıq. Şiə qaynaqlarının özlərini təsdiqləmək olsaq, belə bir nəticəyə gəlməliyik ki, 5-ci imam Muhammed Əl-Baqirə qədər şiələrdə hələ formalaşmış bariz bir məzhəb, bir məktəb olmayıb. İmam Cəfər Əs-Sadiqə nisbət etdikləri səhih bir xəbərdə o özü deyir. Əbu Cəfər, yəni İmam Baqir gəlmədən əvvəl şiələr həccin ayinlərini, halalı və haramı bilmirdilər. O gəldi və onlara elmin qapılarını açdı. Elə bir həddə ki, daha əvvəl şiələr öz biliklərində başqa insanlara möhtac olduqları halda, Əbu Cəfərdən sonra artıq başqa insanlar onlara möhtac oldular. Deməli, məhz Muhammed Əl-Baqir və onun oğlu Cəfər Əs-Sadiqin zamanından başlayaraq məsumluq və mütləq itayəti vacib olan imamət kimi yeni fikirlər şiəliyin içində təbliğ olunmağa başladı. Və bu təlimləri ilk dəfə ortaya atıb, onlar üçün nəzəri əsaslar qurmağa çalışanlar heç imamların özləri də deyildi. Mənbələr göstərir ki, məsumluq təlimini ilk dəfə sistemli şəkildə təbliğ edən Hişəm bin Əl-Həkəm adlı bir ravi olub. Müasir şiə alimi Muhammed Asif Əl-Muhsini özü etiraf edir ki, imamın məsumluğuna dair gördüyüm ən qədim arqument məhz Hişəm bin Əl-Həkəmin arqumentidir. Mötəzilə alimi Əl-Qadi Əbdülcəbbər da eyni şeyi deyir. Hişəmin zamanına qədər heç kim bu fikri ortaya atmamışdı. Bu məzhəbi çıxaran məhz odur. İmamların bütün ümmətə itaəti fərz olan rəhbərlər olduğu ideyasını isə ən çox təbliğ edənlərdən biri Mumin Ət-Taq ləqəbli Muhammed bin Əli Əl-Bəcəli idi. Onun Zeydilərin imamı Zeyd bin Əli ilə olan mübahisələri bu məsələdəki dərin ixtilafı çox aydın şəkildə göstərir. Zeyd bu cür mütləq imamət anlayışını qətiyyən rədd etdiyi halda Əl-Bəcəli onu tanımayanların cəhənnəmlik olduğunu iddia edirdi. Lakin o dövrdə bütün şiələr bu cür ifratçı düşünmürdülər. Məsələn, İmam Sadiqin ən sadiq ravilərindən olduğu iddia edilən Abdullah bin Əbi Yafur tamamilə fərqli, daha mötədil bir mövqeydə idi. Ona görə imamlar peyğəmbərlərə bərabər məsum şəxslər yox, sadəcə olaraq salih, böyük alimlər idilər və onları tanımaq bütün ümmətə vacib deyildi. Tarixçi Əl-Müdərrisiyə görə o dövrdə şiələrin əksəriyyəti məhz bu mötədil düşüncədə idilər. Və ifratçı qruplar onlara istehza ilə şiələrin mürciyələri adını vermişdilər. Çünki onların bu mövqeyi sünnilərin mövqeyinə çox yaxın idi. Burada imamət inancının yayılması ilə bağlı daha bir maraqlı, lakin çox düşündürücü bir tezis var. Keçmişdə şiə olub, sonradan bu məzhəbi tərk edən İbn-i Damiqaniyə görə ifratçı imamət inancı şiələrin arasında Abbasi dövlətinin məkirli bir siyasəti nəticəsində yayılmışdı. Onun iddiasına görə Abbasi xəlifəsi Əbu Cəfər Əl-Mənsur Həsənin nəslindən olan və aktiv şəkildə xilafət iddiası edən, üsyanlar qaldıran Zeydi şiələrinin nüfuzunu zəiflətmək istəyirdi. O görmüşdü ki, Keysani şiələrinin qeybə çəkilmiş passiv bir imama olan inancı siyasi baxımdan
daha təhlükəsizdir. Məhz buna görə də o öz adamlarının şiyə cildinə girərək cahil şiyə kütlələr arasında məhz bu cür passiv, qeybə çəkilmiş məsum imam inancını təbliğ etmələrini əmr etdi. İbn-Damiqani yazır: Cəfər əs-Sadiq öz şiələrinin bu yeni iddialarını eşitdikdə onu kəskin şəkildə inkar etdi. Onlar isə qəbul etməyərək dedilər: Cəfər öz canı üçün təqiyyə etdiyi üçün bizim bu sözümüzü inkar edir. Bu tezisin nə dərəcədə doğru olmasından asılı olmayaraq bir həqiqət dəyişməzdi. O dövrdə şiə icmalarında imamlar haqqındakı təsəvvürlər daim dəyişir, yeni çalarlar qazanırdı və bu çox vaxt dərin fikir ayrılıqları və qarşılıqlı ittihamlarla müşayiət olunurdu. Səhih bir şiə rəvayətində imamın yanına gələn bir qrup şiə digər şiə qruplarından şikayət edərək deyir: Onlar bizi zindıq sayırlar, bizi təkfir edirlər, bizdən bəraət edirlər. İmam isə acı bir təbəssümlə cavab verir: Narahat olmayın, Zuranın tərəfdarları da başqalarını təkfir edirdilər, başqaları da onları. İmam Həsən əl-Əskərinin zamanında isə bu ixtilaf o həddə çatmışdı ki, təkcə Nişapur şəhərindəki şiələr iki düşmən cəbhəyə bölünmüşdülər. Bir qrup imamların fövqü təbii elmə sahib olduğuna, bütün dilləri bildiyinə və onlara vəhyin davam etdiyinə inanırdı. Digər qrupu isə Fədl bin Şazanın başçılığı ilə bütün bu iddiaları rədd edir və imamların sadəcə olaraq mükəmməl şəriət bilginləri olduğuna inanırdılar. Bu iki qrup arasındakı nifrət o həddə idi ki, bir-birlərinin arxasında namaz qılmır, bir-birlərinə xums vermirdilər. Tədricən imamlar haqqında bu cür xüsusi bir inanca keçid edən ilk imami şiələr, müasir terminologiya ilə desək, əsasən əxbarilər idilər. Yəni onlar kəlamdan, fəlsəfədən, mürəkkəb əqli mühakimələrdən uzaq olan, sadəcə rəvayətlərə əsaslanan bir kütlə idilər. Onların bu cür olmasının səbəbi aydındır. Əgər iddiaya görə hər dövrdə yaşayan, danışan, məsum bir imam varsa, o zaman ictihada, müstəqil fikir yürütməyə nə ehtiyac var ki? Sadəcə olaraq onun xəbərlərini, onun fətvalarını dinləmək və onlara əməl etmək kifayətdir. 11-ci İmam Həsən əl-Əskəri Hicri 260-cı ildə vəfat edib. Bu isə sünnilərin 4 böyük məzhəbinin hamısının artıq formalaşdığı, böyük hədis külliyyatlarının tərtib edildiyi, İslam fiqhinin və kəlamının öz zirvəsinə çatdığı bir dövr idi. Lakin şiə alimlərinin özlərinin də etiraf etdiyi kimi, məhz bu dövrdə belə onların arasında hələ də müstəqil bir ictihad məktəbi formalaşmamışdı. Çünki onlar hələ də bütün cavabları diri olan imamdan gözləyirdilər. Lakin Hicri 260-cı ildə Həsən əl-Əskərinin vəfatı və 12-ci imamın qeybə çəkilməsi iddiası ilə bu rahat dövr sona çatdı və şiəlik öz tarixinin ən böyük böhranlarından biri ilə böyük heyrət dövrü ilə üz-üzə qaldı. Məhz bu böhrandan sonra onlar ilk dəfə olaraq öz dinlərini, öz etiqadlarını artıq mövcud olmayan bir imamın adından deyil, öz ağılları və öz rəvayətləri əsasında yenidən qurmağa məcbur oldular. Və müasir imami şiəliyi məhz bu böhranın və bu yenidən qurma prosesinin bir məhsuludur.